Məni izləyən hər kəsə salamlar. Bu günlərim mən sizlərlə pomidorlardan qışa tədarük edəcəm. İlk öncə istədim ki, sizlərə öz həyətimizin pomidorlarını çəkib göstərəm. Bu gördüyünüz pomidorlar dərmansız yetişdirilibdir. Orqanikdirlər. Quş peyni, mal peyni, ştillərin dibindən ala deyib çıxarıb atdığımız müxtəlif cür bitkiləri qışqırdırıq. Bu əkdiyimiz məhsulların dibinə veririk. Bu gördüyünüz boşqalarda bayaq dediyim quş peyni, mal peyni, bax bu boşqaların içərisində qışqırdırıq və bitkilərin dibinə veririk. Və bitkilərimiz bu təbii qidalarla qidalanaraq minerallarla, vitaminlərlə zənginləşirlər. İndi keçək pomidorların yığılmasına. Pomidorlarımızı yığıram və sizinlə qışa tədarükə hazırlaşmağa başlayıram. Mən artıq pomidorları dərdim. İndi gördüyünüz bu pomidorlardan qış üçün tədarük görəcəm. Əvvəlcə pomidorları yaxşı-yaxşı yuyuram. Pomidorları tərtəmiz yudum və indi soyulmuş pomidorları öz şirəsində qışa tədarük olaraq necə hazırladığımı sizlərə göstərəcəm. Burada mənim 6 kilogram pomidorum var. Mən bunları 4 kilogram və 2 kilogram ayırmışam. 2 kilogram pomidordan şirə hazırlayacağım. Bu 4 kilogram pomidorları isə qabıqlarını soyub bütöv olaraq bankalara yığacağım. Hər iki pomidorların qabığı soyulur. Əvvəlcə şirə üçün ayırdığım pomidorların qabığını soyub şirəni hazırlayıram. İndi əvvəlcə qabığını soymağa başlayıram. Bunun üçün pomidorları orta hissəsindən belə çirtərək, hamısını çirtib, ləyənə yığıb, üzərinə qaynar su tökürəm. Bu zaman pomidorların qabığı asanlıqla soyula bilir. Pomidorların hamısını bu qaydada hamısını çirtdim. İndi üzərinə qaynar su tökürəm. Haradasa bir 5 dəqiqədən sonra artıq pomidorlar soyulmağa hazırdılar. Pomidorları bu qaydada soyub, gördüyünüz kimi çox asan soyulur, arxasını bu cür kəsib yığırıq. Tam qurtardıqdan sonra ət maşınından keçirdirəm. Pomidorların qabığını soydum, qurtardım. İndi bu gördüyünüz pomidorları ət maşınının xırda gözündən çəkirəm. Pomidorları ət maşınından çəkdim. İndi bunu kənara qoyuram. Burada qalan 4 kilo pomidorumu ortadan bayaqki kimi qabığını soymaq üçün kəsərək dəyənə yığıb üzərinə qaynar su tökürəm. Yenə pomidorların hamısını bu qaydada çirtərək üzərinə qaynar suyu tökürəm. Bu pomidorlar 5-10 dəqiqə qaynar suyun içərisində qalana kimi mən ət maşınından çəkdiyim pomidorları çərdəyindən aralam. Pomidorları bu qaydada süzgəncdən keçirdirəm. Sonra tam keçirdik qutarandan sonra qazın üzərinə qoyub bir buğum qaynatacağım. Pomidorları süzgəncdən keçirdim şirəsini. İndi burada mənim litr yarım pomidor şirəm var. Hər litrə 2 çay qaşığı duz tökürük
bir çay qaşığı da şəkər tozu. Litr yarım olduğu üçün mən 3 çay qaşığı duz tökəcəm. 1 1 çay qaşığı yarım şəkər tozu töküb ocağın üzərinə qoyuram. Bu yavaş-yavaş qaynayana kimi mən sterilizə olunmuş bankalara pomidorlar artıq qabıqları yumşalıb, pomidorları soyub bankalara yığacağam. Pomidorları soyub qurtardım, indi bankalara yığıram. Bu arada da bayaqki pomidor şirəsini qoymuşam qazın üstünə qaynayır. Qaynayan kimi, bunu qurtaran kimi çox qatlaşmağa qoymuram onu da bankalara yığım, şirəni gətirib pomidorların üzərinə tökəcəm. Pomidorları gördüyünüz kimi bu qaydada yığdım. İndi şirəni göstərirəm. Pomidorun şirəsi qazın üzərindədir. Gördüyünüz kimi qaynayır. Qaynayan kimi elə qaynaya bankaların üstünə tökürəm. Şirədən götürüb bankaları bu cür bankalara tökürəm. Bu qaydada bütün bankalarımızı doldururam. Bankaları doldurdum. İndi qapaqlarını ağzına qoyuram, bağlamıram. Qazanda su qoyub bankalarımızı qaynara düşəndən sonra 10 dəqiqə qaynadaşıyıq. Bu qaydada qazana su qoyuram, altına dəsmal salıram və banka, qazandakı suyumuz soyuq olmamaq şərti ilə, çünki bankaya tökdüyüm pomidorların şirəsi isti olduğu üçün qazanın suyunu da soyuq eləmirəm. Bu qaydada yığıb altını yandırıram və gözləyirəm qaynamasını. Qaynara düşəndən sonra saata baxıram. 10 dəqiqədən sonra qazın altını keçirdib bankaların ağzını bağlayıram. 15 dəqiqədir ki qazanımız bu cür qaynayır. İndi qazın altını keçirdib bankaların ağzını bağlayıram. Bankaların ağzını qazanın içində bərkidirəm. Sonra dəsmalla ehmalıca bir-bir çıxardıram. Bankaların hamısının ağzını möhkəm bu cür bağlayırıq. Sonra gözləyirik soysun. Öz şirəsində hazırlanan soyulmuş pomidorlar qışa hazırdır. Əgər videomu bəyəndinizsə, like etməyi və paylaşacağım digər videoları izləmək istəyirsinizsə, abunə olmağı unutmayın. Sağ olun, Allaha əmanət olun.